Qur'anda əl-mizan, yəni tərəzi, ədalət ölçüsü, anlayışı hansı surədə xüsusi vurğulanır? Cavab: Rəhman surəsi. Qur'anda adında iki dəniz mənasını verən surə hansıdır? Cavab: Taha surəsi. Ta-ha, iki dəniz mənası verən qədim ərəb ifadəsi ilə bağlı bir izah var. Qur'anda adı çəkilən yeganə səhabə kimdir? Cavab: Zeyd ibn Harisədir. Qur'anda hansı surə İxlasın 1/4 kimidir buyurulub? Cavab: Kafirun surəsi. Qur'anda Əl-Qələm surəsi nə ilə başlayır? Cavab: Nun, qələmə and olsun ifadəsi ilə. Qur'anda Allah tərəfindən məd edilən yeganə gün hansıdır? Cavab: Cümə günü, Cümə surəsi. Qur'anda hansı peyğəmbərin duası ən tez qəbul olan dualardan biri kimi qeyd edilib? Cavab: Yunus peyğəmbərin duası La ilahə illə əntə subhanəkə inni kuntu minəz-zalimin. Neçə cavabı düzgün bildin? Daha yeni suallar üçün abunə ol.